xırdapara məsələləri böyüdüb qlobal problemə çevirmək lazım deyil. Bunu Milli Məclisin sədri Sahibə Qafarova parlamentin bugün keçirilən iclasında büdcə müzakirələri zamanı deputat Səyyad Salahlının çıxışına reaksiya verərkən deyib. Milli Məclisə büdcə müzakirələri bugün də davam etdi. Vətəndaş heç vaxt işləməyib, sonradan əlil olarsa sosial sığorta haqqı ödəmədiyinə görə pensiya sisteminə deyil, müavinət sisteminə daxil ediləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev dedi. Nazir bu illər ərzində həyata keçirilən sosial layihələrdən də danışdı. Ölkədə minimum əməkləri 2,7 dəfə artdı. Minimum pensiya 2,5 dəfə artdı. Orta aylıq pensiya 2,4 dəfə artdı. Ən həssas təbəqədən olan insanlarımız, müavinət təqaüd olan insanların ödənişləri 5 dəfə artdı. Əgər 2019-cu ildə bizim cəmi verdiyimiz müavinət təqaüdün məbləği 400 milyon manat idisa, 24-cü ildə artıq 1,9 milyard manat biz həssas təbəqədən olan insanlarımıza, əlilliyi olan insanlarımıza, yaşlı insanlarımıza, çoxuşaqlı ailələrə və digər bu həssas kateqoriyadan olan insanlarımızı ödəniş həyata keçiririk. Bəzi millət vəkilləri həssas qrupdan olan insanların qarşılaşdıqları çətinliklərə diqqət çəkdilər. Deputat Ramil Həsən 50-lik pensiyalarının təyinatında yaranan küsurlardan söz açdı. Bilavasitə şahidi olduğum bir məsələ ki, bir insana dövlət neft şirkəti tərəfindən artıq işsizlik qabiliyyətini təsdiq edən sənəd verilib, müalicə olunub, ona 50-lik dərəcəsi kəsilib, 6 il ərzində bu adam əlil olaraq rəsmi şəkildə 50-lik pensiyası təminat alıb və daha sonra bir anda bunun pensiyası kəsilib. Və indi neft şirkətdə bunu işə təmin eləmir. Niyə? Çünki artıq bu işsizlik iş qabiliyyətini itirib. Millət vəkili Səyyad Salahlı Azərbaycanın uğurlu inkişafından bəhs etdi. Amma bəzi məmurların problemlərə biganə yanaşdığını da bildirdi. Və biz bu inkişafın içində olduğumuza görə bizə adı gəlir. Və düşünür ki, elə belə də olmalıdır. Bizim burada söylədiklərimiz isə düşmən gözü çıxardan bəzi para, xırda nöqsanları gün işığına çıxartmaqdır ki, əlaqədar nazirliklər, təşkilatlar bunları görüb bu məsələdə biraz da aktiv fəaliyyət göstərsinlər, səhvlərimiz olmasın. Parlament sədri Sahibə Qafarova isə bildirdi ki, xırda para məsələlər haqqında xırda para kimi danışmaq lazımdır. Onu böyük bir qlobal problemə çevirmək lazım deyil. Müzakirələrdən sonra qanun layihəsi səs verməyə çıxarıldı və qəbul edildi.